salam, hər vaxtınız təbəssüm dolu olsun, dəyərli izləyicilərimiz. Deyirlər ki, bütün insanlar eyni dildə gülümsəyir. Biz də istəyirik ki, siz də o gülümsəyən insanlardan olasınız. Elə ona görə biz məzəli olanlar vaxt itirmədən başladıq. Siz məzəli olanlar verilişinə Fitaton uşaq şampunlarının sponsorluğu ilə baxırsınız. Fitaton uşaq şampunları istifadəsi zamanı uşaqların gözlərini qətiyyən yandırmır. Çox köpüklənir və tez yuyulur. Tərkibində olan yatıq qanqalı ekstraktı səpkilərin və qaşınmanın qarşısını alır. Saçları ipək kimi yumuşaq, parlaq və kəpəksiz edir. Qadınlar hər zaman baxımlı olmalıdır. Necə deyərlər? Gözəllik ondur, doqquzu da dondur. Bunu gələcəyin vizajisi də təsdiq edir. Mövsümündəyik. İşdi birdən siz də həftə sonu dənizə getməyi düşünsəniz, bir az diqqətli olun. Çünki belə insanlarla siz də qarşılaşa bilərsiniz. Kölgəsindən qorxan uşaqlarla tanışsınız. İndi isə öz-özü ilə danışan heyvanlarla tanış olacaqsınız. Əgər siz uşaqlarda dəcəllik hissini öldürsəniz, onda heç vaxt müdrik insan yetişdirə bilməyəcəksiniz. Dəcəllik onların ən sevdiyi məşğuliyyətdir. Əlbəttə ki, söhbət şirin şəkər balalardan gedir. Vaxtaşırı olaraq duzlu məzəli insanlardan həmişə söhbət açırıq. Bunun da səbəbi var. Çünki belə insanlar dünyanın hər yerində mövcuddur. İndi bir az da mən burada qalsam, məzəli olanların kamerasına tuş gələcəm. İndi sizə təqdim edəcəyimiz videonu izləyəndə iki ən yaxın rəfiqənizi xəyal edin. Nə bilmək olar, gələcəkdə bəlkə siz də elə oldunuz. Nə deyib bizdən böyüklər? Artıq tamah daş yarar. Daşda qayıdıb baş yarar. İndi izləyəcəyiniz qəhrəmanınızın başı yarılmasa da, elə ona oxşar hadisədir. Deyirlər ki, qız uşaqları atalarına bağlı olur.
Bunu özümdən də bilirəm ki, doğrudan da elədi. Amma mən bunun körpəlikdən başladığını bilmirdim. İndi izləyəcəyiniz videoda siz özünüz də bunu şahid olacaqsınız. Xatırladaq ki, siz məzəli olanlar verilişinə Fitaton uşaq şampunlarının sponsorluğu ilə baxdınız. Fitaton uşaq şampunları həm qızlar, həm oğlanlar üçün yalnız təbii məhsullar istehsal edən Herbaflora firması tərəfindən istehsal edilmişdir. Deyirlər ki, həyat güzgü kimidir. Əgər siz ona gülümsəyərsinizsə, o da sizə gülümsəyər. Dəyərli izləyicilərimiz, biz məzəli olanlar çalışdıq ki, bugün sizin simanıza təbəssüm bəxş edək. İndi isə gedirik. Gedirik ki, sabah eyni saatda və eyni məkanda yenidən sizlərlə görüşək. Bu zaman çərçivəsində həyatınızda baş verən maraqlı məzəli əhvalatları mütləq çəkin. Həm Instagram səhifəmizdən, həm də mail adresimizdən bizə göndərin. Göndərin ki, biz onları paylaşaq. Paylaşaq ki, hər kəs sizi tanısın və həyatınızda olan maraqlı məzəli anların şahidi olsun. Hətta sevdiklərinizin özəl günləri var, onları bizim efirimizdən ən orijinal şəkildə təbrik edə bilərsiniz. Sizinlə mən idim, Nübar Əbil qızı. Sabah eyni saatda yenidən görüşərik. Bizi izləməyi və bizdən sonra Elvin Baskallıyı izləməyi unutmayın. Hələlik!